Bakı Dövlət Universitetinin sabah qruplarının 4-cü kurs coğrafiya müəllimliyi ixtisasına təhsil alan Atar Şahinoğlu Əliyev avtoqəza nəticəsində dünyasını dəyişib. Dinin mətbuat xidmətinin Şəki regional qrupuna unikala verilən məlumata görə, iyun 15-i günorta saatlarında İsmaili rayonu Hacı Hətəmli kəndi ərazisində 2000-ci il təvəllüdlü Ata Əliyevin idarə etdiyi traktor yoldan çıxaraq dərəyə aşıb. Nəticədə sürücü aldığı xəsarətlərdən hadisə yerində ölüb. Traktorda olan sərnişin Hacı Hətəmli kənd sakini Əfqan Əhmədov isə müxtəlif dərəcəli bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Faktla bağlı İsmaili rayon polis şöbəsinin cinayət işi başlanılıb, istintaq aparılır.